Fransa niye narahattı ve niye daha çok Ermenliyidir? Azerbaycan'ın arazi bütövlüğünü berpa etmesi ve sabit dövre qədəm qoyması Paris'te sakit karşılanmadı. Fransa Ermənistanı daha dağıdıcı mövqe tutmağa dəvət edir ve bu İrəvanda memnuniyetle karşılanır. Azərbaycan öz suverenliyini tam şəkildə bərpa edib. 24 saatdan da az davam edən tədbirlər nəticəsində Ermənistanın Qarabağdakı ordusu tamamilə tərk silah edilərək, bununla da Qafqazın tarixində hərbi müstəvidə sabit dövrə qədəm qoyuldu. Lakin bu sabit dövrdən narahat olanlar da var. Onlardan biri isə ermənilərdən daha çox erməni olmağa çalışan Fransada. Regiondan 1000 kilometrlərlə uzaqda yerləşin və burada baş verən proseslərə heç bir adiyyatı olmayan bir ölkə Qarabağdakı vəziyyətdən niyə bu qədər narahatdır? Biz bugün dünyada baş veren çok sayılı problemlerin fövqündə Fransa'nın Azerbaycan'a karşı agresif bir davranış sergilediğini şahidi oluruq. Bu özünü bütün dövrlerde bir üzə verir ve 44 günlük müharibədən itibaren daha qabarıq şekildedir. Sanki böyle bir təsirat yaradır ki, hətta Ermənistanı da qeyri-konstruktiv mövqe tutmağa sövq edən ölkələrdən biri və birincisi elə Fransanın özüdür. Fransa güya Azərbaycan ilə Ermənistan arasında münasibətlərin normallaşdırılmasına vasitəçilik etməyə çalışır. Reallıqda isə bütün diplomatik normalarını pozduğunu görürük. Təkcə Azərbaycanın ünvanına səsləndirdiyi bəyanatlar, çirkin uydurmalar və yalanları xatırlamaq kifayətdir ki, rəsmi Parisin əsl niyyətinin əsla sülh olmadığı anlaşılsın. Bu özünü son olarak Fransa Xaricişlər Nazirinin BMT İnsan Hakları Komitəsində etdiyi çıxışda da qabarıq şəkildə bir uza verdi və bu çıxış faktik olarak əsassız mülahizələrə, subyektiv iddialara söhkənirdi. Başka bir aspekt çok maraqlı olan məqamlardan biri de ondan ibarətdir ki, BMT missiyası iki dəfə Azərbaycan ərazilərində olub və onlar hər hansı bir formada insan hüquq azadlıqlarının pozulması ilə bağlı fakta rast gəlmədiklərini bildiriblər. Bütün bununla yanaşı BMT'nin bir təsisatının sərgilədiyi mövqeyə başqa bir təsisatın fərqli bir əks mövqedən çıxış etməsi isə nonsensdir. Qərbdəki havadarların Ermənistana dəstək verməsi çətin ki, öz səmərəsini versin. Sülh isə təkcə Azərbaycanın deyil, bütün regionun inkişafına xidmət edir. Rəhilə Rafiqqızı, Namiq Ağayev, İTV Xəbər.